Salam, Azərbaycan dilində xəbərlər proqramı müamilənin 12.00-a olan buraxılışı efirdədir. Studiyada Leyla Kibarovadır. Gürcüstanda koronavirusa 6 yeni yoluxma halı qeyd alınıb. Bu barədə məlumat hökumətin xüsusi web səhifəsində stopcov.cd biraz bundan əvvəl yenilənib. Web səhifədəki məlumata görə bu vaxt üçün Gürcüstanda yeni növ koronavirusa 713 yoluxma halı təsdiqlənib. Dünən bu göstəricilər 707-ni təşkil edirdi. Həmçinin 19 pasiyent sağalıb və sağalanların ümumi sayı cəmdə 475-i təşkil edir. Bir neçə dəqiqə bundan əvvəl Bolnisi munisipalitetində konkret olaraq desək, Muşevvani, Dərlər kəndində virusa daha 4 yeni yoluxma halının qeydə alınması məlum olub. Onların yoluxma mənbəyi bilinir və bu vaxta dək təsdiqlənmiş halların kontaktlarıdırlar. Dünən axşam isə bu yaşayış məntəqəsində daha 5 nəfərin COVID-19-a yoluxması təsdiqlənib. Nəticə itibarilə Muşevvani kəndində virusa 54 yoluxma faktı qeydə alınır. Bu yaşayış məntəqəsində aprelin 25-dən sonra ciddi karantin rejimi qüvvədədir. Bolnisidə cəmdə təsdiqlənmiş 160 yoluxma halı qeydə alınır. Onlardan 66-sı sağalıb, 3-ü isə dünyasını dəyişib. Parlament müxalifətində kəskin şəkildə qiymətləndirilən qanun layihəsi Səhiyyə Komitəsinin iclasında bugün ilk dinlənmə ilə müzakirə ediləcək. Dəyişikliklərə əsasən hökumətin fövqəladə vəziyyət elan etmədən müəyyən məhdudiyyətlər təyin etmə hüququ olacaq. Müxalifətdən isə hesab edirlər ki, təşəbbüs konstitusiyaya ziddir və parlamentin icazəsi olmadan hökumət komandasına daha çox hüquqlar tanıyır. Əksəriyyətin təşəbbüsünü Milli Hərəkat, Avropalı Gürcüstan və həmçinin müstəqil deputat EKBSL-yə dəstəkləmir. Hakim partiyadan opponentlərin tənqidi əsassız adlandırılır. İctimai səhiyyə ilə bağlı qanunda ediləcək dəyişikliklər isə sürətləndirilmiş qaydada nəzərdə tutulur və onu cari həftədə fövqəladə iclasda təsdiq edəcəklər. Penitensiyar müəssisələrə bütün növ bağlamaların göndərilməsi bugündən etibarən yenidən mümkün olacaq. Qurumda məhdudiyyətlərin qaldırılmasının birinci mərhələsi başladılıb. Xatırladaq ki, virusun mümkün yayılmasının qarşısını alması məqsədilə cari ilin martın 5-dən etibarən sistemdə xüsusi şərtlərin tətbiqinə başlanıldı. İttiham olunan şəxslərin və məhkumların məcəllə ilə nəzərdə tutulmuş hüquqlarının bir hissəsi dayandırıldı. Onlar arasında görüş və sovqatların göndərilməsi də var idi. Bugündən etibarən fermerlərə yardım proqramı fəaliyyətə başlayacaq. Liberty Bankın aktiv hesabına sahib benefisiyarlar üçün balların hesablanması tədricən mərhələli şəkildə həyata keçiriləcək. Agrokartlar paylanılacaq, 1 hektar əraziyə verilən subsidisiyanın cəmi 200 lari müəyyən olunub. Ballardan isə ixtisaslaşdırılmış mağazalarda kənd təsərrüfatı məhsullarını almaq üçün istifadə etmək mümkün olacaq. Bundan əlavə, subsidisiya almaq üçün fiziki və hüquqi şəxslərin mülkiyyətində dövlət reyestrində qeydiyyatda olan 0,25-dən 10 hektara da kənd təsərrüfatı təyinatlı torpağın olması lazımdır. Bu, sizə 12.00 üçün çatdıracağım son xəbərdir. Sizinlə 15.00-a kimi sağollaşın və xatırladım ki, 24 saat ərzində siz 1-ci kanalın web platforması, 1 TVC-nin Azərbaycan dili bölməsində Gürcüstanda və dünyada baş verən xəbərlər ilə tanış ola bilərsiniz. Sağ olun, salamat qalın.